Hər vaxtınız xeyir, əziz izləyicilər. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin canlı yayımını izləyirsiniz. Bugünkü mövzumuz dövlət və özəl tibb müəssisələrində icbari tibbi sığortadan istifadə qaydaları ilə bağlıdır və qonağımız Agentliyin Çağrı Mərkəzinin əməkdaşı Azadə Ağayevadır. Mövzu ilə bağlı suallarınız olarsa, icbari tibbi sığortada necə istifadə etmək olar, harda istifadə etmək olar və icbari tibbi sığortadan istifadə zamanı hər hansısa bir çətinliyiniz yaranıbsa, mütləq şəkildə canlı yayımımızın şərh bölməsində qeyd etməyi unutmayın. Qeyd edin ki, biz də canlı yayım zamanı səsləndirək. Xoş gəlmişsiniz Azadə xanım. Elə ilk sualımı vermək istəyirəm. Əslində biz bu haqda danışmışdıq daha öncəki canlı yayımlarımızda da. Belə ümumi bir sual verim sizə. Kimlər icbari tibbi sığortalıdır? Kimlər icbari tibbi sığortalı hesab edilir? Ümumiyyətlə, onu bildirim ki, Azərbaycan Respublikasının hər bir vətəndaşı icbari tibbi sığorta tərəfindən sığorta alınan hesab olunur və yaş məhdudiyyəti tətbiq edilmədən, hər hansı bir işləyib-işlənməsindən asılı olmayaraq, hər bir Azərbaycan Respublikasının vətəndaşı şəxsiyyət vəsiqəsi ilə ilk növbədə istənilən təbib tabeli dövlət tibb müəssisələrinə, eləcə də Səhiyyə Nazirliyinin tabelində olan elmi tədqiqat institutlarına ixtisaslı həkim müayinəsi üçün müraciət edə bilər. Təbii ki, həkim müayinəsindən sonra əlavə hər hansı bir tibbi göstərişlər olarsa, icbari tibbi sığortanın təminatına daxil olan xidmətlər çərçivəsində vətəndaşı digər müayinələr üçün yönləndirə bilərlər. Necə bəs yaxınlaşmalıdır, hara yaxınlaşmalıdır ilk növbədə? İlk növbədə qeyd etdiyimiz kimi, şəxsi vəsiqəsi kifayət edir ki, vətəndaş müraciəti zamanı təqdim etsin. Yaxınlaşır təbib tabeli hər hansı bir dövlət tibb müəssisəsinə və yaxud da ki, Səhiyyə Nazirliyinin tabelində olan elmi tədqiqat institutlarına. Vətəndaşın müraciət etmək istədiyi ixtisaslı həkim seçilir. Həkimin adına talon təqdim edildikdən sonra, qəbz təqdim edildikdən sonra növbəli şəkildə vətəndaşlar təbii ki, planlı müraciətlər üçün yönləndirilir. Bəs mən istədiyim həkimi seçə bilərəmmi? Belə deyək, xəstəxanamın qeydiyyat şöbəsinə yaxınlaşıram və istədiyim həkimin adını söyləyə bilərəmmi? Yoxsa qeydiyyatçılar mənim əvəzimə həkim seçirlər? Xeyr, əlbəttə. Vətəndaşların hüququdur ki, hər bir yaxınlaşdığı müəssisədə həkimini özü seçsin. Lakin bəzi məqamlar olur ki, həkimlər həmin xəstəxanada çalışan ümumiyyətlə həkimlər haqqında məlumatlı olmur. Bu təqdirdə əlbəttə ki, əməkdaşlardan köməkli istəyə bilərlər həkimlərə yönləndirmək üçün. Amma hər bir halda vətəndaş özü həkim seçmə hüququna malikdir. Bəlkə ola bilər növbədə olan başqa bir həkimdir. Bəli, bəli, əlbəttə. O haqda qeyd etmək əməkdaşları əlbəttə vətəndaşları məlumatlandırırlar. Əslində yaş məhdudiyyəti haqqında qeyd elədiniz. O haqda soruşmaq istəyirəm. Bizə sosial şəbəkələrə gələn suallardan biridir ki, məsələn, mən təqaüdçüyəm, icbari tibbi sığortadan istifadə edə bilərəmmi? Və ya mənim övladım var 5-6 yaşında, o icbari tibbi sığortadan istifadə edə bilərmi? Burada necədir ümumiyyətlə yaş məhdudiyyəti dedikdə, yəni bütün hər kəs, bütün Azərbaycan vətəndaşları yaş məhdudiyyəti olmadan icbari tibbi sığortadan istifadə edə bilər? Bəli, tamamilə düzgün vurguladınız. Yəni hər hansı bir yaş məhdudiyyəti olmadan, işləyib-işləməməsindən asılı olmadan hər bir Azərbaycan Respublikasının vətəndaşı üçün icbari tibbi sığorta şamil olunur. Bəs bizə belə suallar da daxil olur. Yəqin ki, Çağrı Mərkəzinə də belə müraciətlər daxil olur ki, mən işləyirəm, lakin yoldaşım işləmir. Mənim icbari tibbi sığortam yoldaşım üçün də keçərlidirmi? Bəli, belə suallar bizə də daxil olur. Sadəcə onu bildirmək istəyirəm ki, yəni icbari tibbi sığorta hər bir vətəndaşın özü üçün nəzərdə tutulub. Yəni vətəndaşın özü çalışırsa, övladı üçün icbari sığorta üçün müraciət etmək istəyirsə, qeyd etdiyimiz kimi hər hansı bir yaş məhdudiyyəti yoxdur. Həmçinin Azərbaycan Respublikasının hər bir vətəndaşı da vəsiqəsi ilə istənilən təbib tabeli dövlət müəssisələrinə müraciət edə bilər. Hansı xəstəxanalara müraciət etməli? Çünki bizdə belə bir sual var vətəndaşdan ki, mən hara müraciət etməliyəm? Hansı xəstəxanalar? Təbib tabeli və bir də hara müraciət etməlidir? Və bir də qeyd edirik ki, Səhiyyə Nazirliyinin tabeliyində olan elmi tədqiqat institutlarına birbaşa şəxsiyyət vəsiqəsi ilə müraciət edə bilər. Bildirim ki, bu siyahı ilə bizim agentliyin rəsmi saytı olan its.gov.az-a daxil olaraq vətəndaşlar üçün olan menyu bölməsində bu siyahı ilə tanış ola bilər. Həmçinin bizim agentliyin çağrı mərkəzi olan 1542 çağrı mərkəzi bildiyiniz kimi 7 gün 24 saat fəaliyyət göstərir. Vətəndaşlar günün istənilən saatı 1542 çağrı
çağrı mərkəzi ilə əlaqə saxlayaraq müraciət qaydaları haqqında hansı xəstəxanalara yaxınlaşa bilərlər, bu kimi məlumatları bizdən əldə edə bilərlər. Biz qeyd edirik ki, vətəndaşlar hansı tibb müəssisələrinə yaxınlaşa bilərlər və s. Bəs ümumiyyətlə, icbari tibbi sığorta ilə hansı xidmətlər təmin edilir? Bu haqda məlumat verə bilərsinizmi? Bəli, əlbəttə ki. Ümumiyyətlə, icbari tibbi sığorta xidmətlər zərfi çərçivəsində fəaliyyət göstərir. Hansı ki, bu xidmətlər zərfində icbari tibbi sığortanın sığorta olunan şəxsə müəyyən növdə, həcmdə göstərdiyi xidmətlər toplusu daxildir. Və bu xidmətlər zərfində müxtəlif növ altında xidmətlər birləşdirilir. Bunlara ilkin tibbi sanitariya xidmətləri, təcili və təxirəsalınmaz yardım xidmətləri, həmçinin bir sıra cərrahi xidmətlər, laborator xidmətlər, fizioterapiya xidmətləri, invaziv radioloji xidmətlər, həmçinin sanitariya terapevtik stasionar xidmətlər daxil edilmişdir. Hansı ki, bu xidmətlər çərçivəsində vətəndaşlar müraciət etdiyi adiyyatı xəstəxanalarda, tibb müəssisələrində icbari sığorta hesabına xidmət ala bilərlər. Bizim elan qutusuna elan paylaşmışdıq canlı yayımızla bağlı. Ora suallar daxil olub vətəndaşlardan. İstərdim onu səsləndirim. Zülfiyə xanım yazıb, mədəmdə ağrılar var, gastroenteroloqa getmək üçün poliklinikaya müraciət etməliyəmmi? Təşəkkür edirik sualınız üçün. Ümumiyyətlə, belə bir qayda varmı ki, mən ilk növbədə poliklinikaya müraciət etməliyəm? Elə bir qayda hal-hazırda yoxdur. Ümumiyyətlə, icbari tibbi sığortadan yararlanmaq üçün vətəndaşlar qeydiyyat və yaşayış ərazisindən asılı olmayaraq istənilən təbib tabeli dövlət xəstəxanalarına, eləcə də Səhiyyə Nazirliyinin tabelində olan elmi tədqiqat institutlarına müraciət edə bilərlər. Yəni, şərt o deyil ki, mütləq ilk növbədə poliklinikaya müraciət etsinlər. Əlbəttə, ilkin tibbi sanitariya xidməti üçün vətəndaşlar ilk növbədə sahə həkiminə, ailə həkiminə müraciət edirlər. Ailə həkiminin vəzifələrindən biri də onları ixtisaslı digər həkimlərə yönləndirməkdir. Bu kimi müraciətlər də edə bilərlər, amma sırf özləri şikayətləri üzrə gastroenteroloqa müraciət etmək istəyirlərsə, birbaşa şəxsiyyət vəsiqəsi ilə böyük, dediyimiz, yəni çox profilli xəstəxanalara da birbaşa müraciət edə bilərlər. Yaşayış yerinin o zaman asılı deyil. Bəli, asılı deyil. Çünki belə bir sualımız da var. Məmməd Abdullayev yazıb, salam, ürək xəstəsiyəm, Naxçıvan sakiniyəm. Tibbi sığorta ilə Bakıda müalicə olunmaq üçün nə etməliyəm? Qeyd etdiyimiz kimi, qayda eyni şəkildədir. Şəxsiyyət vəsiqəsi ilə yaşayış və qeydiyyat ərazisindən asılı olmayaraq istənilən təbib tabeli dövlət müəssisəsinə, həmçinin elmi tədqiqat institutlarına, Səhiyyə Nazirliyinin tabelində olan elmi tədqiqat institutlarına ixtisaslı həkim müayinəsi üçün yönləndirilə bilər vətəndaş. Hal-hazırda canlı yayımızın şərh bölməsinə sual daxil olubdur. Tahir Əliyev yazıb, salam, keratokonus əməliyyatı hansı özəl klinikalarda olur? Ümumiyyətlə, xidmətlər zərfində bu əməliyyat varmı, belə bir məlumat varmı bizdə? Ümumiyyətlə, qeyd etdiyimiz kimi, xidmətlər zərfində 3315 xidmət daxildir hal-hazırda və bu kimi xidmətlərə müxtəlif cərrahi xidmətlər, oftalmoloji xidmətlər daxildir. Vətəndaş bildirib ki, bu xidmət üzrə özəl xəstəxanada xidmət ala bilərmi icbari sığorta hesabına. Ümumiyyətlə, bildirim ki, özəl xəstəxanalara müəyyən müraciət qaydaları var. Vətəndaşlar ilk növbədə təbii ki, dövlət xəstəxanalarına müraciətlərini bildirirlər və həkim tərəfindən xidmət dəqiqləşdirildikdən sonra, çünki bildirim ki, hər bir xidmətin dəqiq adı və kodu əks olunur xidmətlər zərfində. Dəqiqləşdirildikdən sonra vətəndaşa əgər hər hansı bir təbib tabeli dövlət tibb müəssisəsində xidmət verilə bilmirsə, bu təqdirdə əlbəttə müəyyən qayda çərçivəsində özəl xəstəxanaya yönləndirilə bilər. Həmçinin qeyd edim ki, artıq göndərişlərin avtomatlaşdırılmış sistemi tətbiq olunur, hansı ki, hal-hazırda vətəndaşlara, əgər özəl xəstəxanalara göndəriş verilirsə, icbari sığorta tərəfindən təsdiq olunduqdan sonra vətəndaşlara SMS kod gəlir bildiriş şəklində və o deməkdir ki, vətəndaş artıq özəl xəstəxanaya yaxınlaşa bilər və yaxınlaşacağı özəl xəstəxananı da vətəndaşın tamamilə öz hüququna buraxılır, özü seçə bilər. Hansı ki, hal-hazırda agentliyin müqaviləli olduğu 152 sayda özəl xəstəxana var. Vətəndaş həmin xəstəxanalardan birini siyahıdan seçərək icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olan xidməti almaq üçün göndəriş vərəqi ilə müraciət edə bilər. Ümumiyyətlə, qayda necədir? Dövlət tibb müəssisəsinə yaxınlaşır vətəndaş, orada olmadığı müddətdə vətəndaşa dövlət tibb müəssisəsi tərəfindən göndəriş verilir özəl tibb müəssisəsinə. 152 tibb müəssisəsi ilə qeyd elədiniz ki, müqavilə var və 152 tibb müəssisəsinə
artıq belə deyək də, seçim vətəndaşın tərəfindədir və vətəndaş artıq qeyd etdiyiniz üsullardan biri ilə hansı üsullarda bir daha siz təkrarlayın, çünki bizə sual gəlir ki, bizə çoxlu suallar əslində sosial şəbəkələrdən daxil olur ki, mən necə seçə bilərəm özəl tibb müəssisələrini, mənə göndərişi sistemə vururlar, daha sonra mən nə etməliyəm? Biri ETABİB mobil tətbiqidir, daha sonra nə etməlidir? Daha sonra bildirdiyimiz kimi vətəndaş öz hüququna buraxılıb, hansı ki yaxınlaşacağı özəl xəstəxananı özü seçsin. Özəl xəstəxana siyasi ilə də vətəndaş bildirim ki, hal-hazırda müxtəlif üsullarla tanış ola bilər. ETABİB mobil tətbiqini yükləməklə vətəndaş göndərişlər bölməsinə daxil olduğu təqdirdə orada da müraciət edə biləcəyi özəl xəstəxanaların siyasi əks olunur. Həmçinin əgər tətbiqi istifadə etməklə bağlı hər hansı bir çətinlik olarsa, vətəndaşa göndəriş sistemi daxil edilən dövlət tibb müəssisəsinə yaxınlaşması bildirilir və müvafiq şöbə tərəfindən vətəndaşa kağız daşıyıcı şəklində göndəriş vərəqi verilir. Hansı ki, o göndəriş vərəqinin ön səhifəsində QR kod var. O QR kodu da vətəndaş telefonla oxutmaqla həmçinin özəl xəstəxana siyasi ilə tanış ola bilər. Eyni zamanda təkrar olaraq bildirim ki, vətəndaşlara bu üsullardan hər hansı biri çətinlik törədirsə və yaxud ümumiyyətlə əlavə bir məlumat almaq istəyirsə, təbii ki, bizim 1542 çağrı mərkəzi ilə əlaqə saxlayıb, biz tərəfdən yönləndirilə bilər xidmət almaq üçün bu qaydada. Bəs vətəndaş birbaşa özəl tibb müəssisəsinə gedərsə, göndərişsiz. Bu zaman ödənişi kim edir? Vətəndaş özü mü edir? Bunu belə izah edə bilərəm. Vətəndaşın əgər hal-hazırda sağlamlıq vəziyyəti planlı olaraq dəyərləndirilirsə, yəni planlı müraciət üçün vətəndaş özəl xəstəxanaya birbaşa yaxınlaşırsa, təəssüf ki, bu təqdirdə vətəndaş öz vəsait hesabına xidməti almış hesab olunacaq. Yox, əgər istisna hallar olaraq təcili və təxirə salınmaz hallar zamanı vətəndaş həyatı risk təşkil etdiyi situasiyalarda birbaşa özəl xəstəxanaya yaxınlaşırsa, həmin özəl xəstəxananın müvafiq şöbəsi tərəfindən, əməkdaşları tərəfindən bizim aidiyyatı şöbə üzrə məlumatlar yönləndirilir. Hansı xidmətlər göstərilib, bu haqda ətraflı məlumat verildikdən sonra məsələ aydınlaşdırılır, araşdırılır və vətəndaşa icbari sığortanın xidmətlər zərfində, zərfi çərçivəsində xidmət alıb alınması yekun nəticə olaraq bildirilir. Bəs göndərişin ümumiyyətlə qüvvədə qalma müddəti nə qədərdir? Göndərişin etibarlılıq müddəti sistemə daxil edildiyi anın 10 iş günü ərzində etibarlıdır və biz vətəndaşlara bildiririk ki, 10 iş günü ərzində mütləq şəkildə yaxınlaşacağı özəl xəstəxanalara müraciətlərini bildirsinlər ki, artıq xidmət alıb alınmaqları haqqında məlumatları dəqiqləşdirə bilsinlər. Sual gəlib də Eldəniz İsayevdən. Salam, mənim diaqnozum beyin vərəmi ilə bağlıdır. Əvvəl dərmanı dövlət təmin edirdi, indi heç bir vərəm diaqnozu dəqiqləşdirənlərə dərman verilmir. Təşəkkür edirik müraciətiniz üçün. Bununla nə deyə bilərik, bununla bağlı? Aydındır. Bunu bu şəkildə izah edə bilərik ki, ümumiyyətlə, vərəm dərman preparatları ilə bağlı olaraq dövlət proqramı tətbiq olunur. Vətəndaşlar aidiyyatı üzrə, belə deyim, qeydiyyatı üzrə poliklinikalara, ailə sağlamlıq mərkəzlərinə, bu kimi ilkin tibbi səhiyyə xidmətləri göstərən qeydiyyatı üzrə tibb müəssisələrinə müraciət etdikdə vətəndaşları bu dərman təminatları edilmək üçün yönləndirilə bilir. Lakin hər hansı bir dərman təminatı qanun çərçivəsində vətəndaşa təmin edilmirsə, bu təqdirdə vətəndaşlardan xahiş edirik ki, bizimlə əlaqə saxlasınlar, biz müraciətlərini yönləndirək, vətəndaşlar nə üçün dərman təminatı edilmir, hansı səbəbdən aydınlaşdırıb yekun nəticəni təqdim edək. Digər bir dərman təminatı ilə bağlı bizə bir müraciət daxil oldu. Cəmal Şabanovdan 26 nömrəli Bakı şəhər poliklinikasında diabet dərmanları 4 aydır ala bilmirəm. Amaril dərmanı verilmir. Bəli, amaril dərman preparatı şəkərli diabet xəstələri üçün təyin olunan dərman preparatıdır və bizdə də olan son məlumat əsasən bəli, şəkərli diabet dərman təminatı ilə bağlı hal-hazırda təəssüf ki, təchizatla bağlı müəyyən problemlər yaşanır və vətəndaşlara da təminatda müəyyən fasilələr mövcuddur. Lakin bildirdiyimiz kimi vətəndaşlar bizimlə əlaqə saxladığı təqdirdə biz vətəndaşın məlumatlarını qeyd edərək düzgün şəkildə dərmanı aldığı müəssisəyə yönləndiririk, nəzarətə götürülür vətəndaş və dərman təchizatı olduğu təqdirdə əlbəttə vətəndaşı dəvət olunur ki, köməkli olsun, dərman təminatı edilsin. Biz belə bir sual yaranır. Xidmətlər zərfinə siz dedik ki, hansı xidmətlər daxildir. Biz hansı xidmətlər daxil deyil xidmətlər zərfinə? İcbari tibbi sığorta ilə qarşılanmır.
Bildiyimiz kimi, ümumiyyətlə, xidmətlər zərfi 2023-cü ildən yenilənmiş xidmətlər zərfi olaraq icbari tibbi sığorta tərəfindən qarşılanır. Hal-hazırda 3315 xidmət daxildir. Hansı ki, sadaladığımız müxtəlif növ xidmətlər daxildir. Lakin icbari tibbi sığortanın xidmətlər zərfinə daxil edilməyən xidmətlərdən bildirə bilərik ki, məsələn, süni mayalanma xidmətidir və yaxud da stomatoloji prosedurlardır, kosmetik prosedurlardır, həmçinin dövlət proqramı çərçivəsində vətəndaşların müayinə-müalicə məsələləri bağlı göstərilən tibbi xidmətlərdir, plastik, rekonstruksiya əməliyyatlarla bağlı olan prosedurlardır. Bu kimi xidmətlər icbari tibbi sığortanın xidmətlər zərfinə daxil deyil. Vətəndaşımız elə əslində bununla bağlı yazıb, az öncə yazan vətəndaş Tahir bəy, keratokonus əməliyyatı ilə bağlı, keratokonus əməliyyatı daxil deyil. Elə onunla bağlı yazıb ki, nəyə görə əməliyyat daxil deyil, əgər mən pulu ödəyirəmsə, xidmətlər zərfinə bu nəyə görə daxil deyil? Bəli, bildirdiyi tibbi xidmət olaraq oftalmoloji xidmət hal-hazırda xidmətlər zərfinə daxil edilməmişdir. Lakin bundan əlavə digər məsələn sadalaya bilərik kataraktadır, yəni mirvari suyudur, qlaukoma, qara su dediyimiz bu kimi çəp gözlüyüdür. Yəni bir sıra oftalmoloji xidmətlər zərfinə daxil edilmişdir. Lakin keratokonus xidməti hal-hazırda icbari tibbi sığortanın təminatına daxil deyil. Vətəndaş təbii ki, təminata daxil olduğu xidmətlər üçün icbari tibbi sığorta hesabına müraciətini bildirə bilər. Vətəndaşın təkliflərinə, müraciətlərinə müvafiq olaraq əlbəttə ki, agentlik tərəfindən də müxtəlif nəzərə almalar edilir. Əgər xidmətlər zərfinə yeni bir xidmətlər daxil edilərsə, təbii ki, vətəndaşlara da ictimailəşdirilərək müayinət veriləcək. Bəli. Belə bir əslində təşəkkür gəlibdir Firuz Məmmədovdan. Salam, sağ olsun 1542. Hər zaman, hər yerdə kömək edir. Minnətdaram sizlərə. Biz də təşəkkür edirik sizə. Cəmal Şabanov yazıb. Vətəndaşda xəstəxanalarda rüşvət tələb olunur. Bakı Sağlamlıq Mərkəzində özüm yatanda bunun şahidi olmuşam. Vətəndaşımızdan xahiş edəcəm ki, bildirsin. Vətəndaşımız göndəri işləmi gedib necə, hansı belə deyək də şərtlər əsasında Bakı Sağlamlıq Mərkəzində olubdur. Burada aydın deyil, belə deyək, əgər bütün vətəndaşlara buradan səslənək, müraciətləri daha aydın qeyd eləyəsiniz, üzləşdiyiniz hadisəni daha aydın qeyd eləyəsiniz. Əgər hər hansısa bir həkim və s. sizə nəsə sizdən istəyibsə, hansısa bir rüşvət tələb edibsə, onu da qeyd eləyəsiniz və açıq şəkildə yazdığınız təqdirdə də sizin müraciətiniz qeyd olunub araşdırılacaq. Mən növbəti sualımı əslində keçid etmək istəyirəm. Vətəndaşlarımız soruşur ki, mən birbaşa şəkildə laborator analizlərə keçid eləyib keçə bilərəm laborator analizlərdən, MRT-dən, UZI-dən, yəni göndərişdən, göstəriş olmadan, həkimin göstərişi olmadan da gedə bilərəmmi, yoxsa necə? Aydındır. Vətəndaşlar bu şəkildə sualı ünvanladıqda bildirir ki, mütləq şəkildə icbari tibbi sığorta hesabına xidmət almaq istəyirsinizsə, ilk növbədə tibbi göstəriş həkim tərəfindən verilməlidir. Əgər müraciət elədiyi təbib tabeli dövlət tibb müəssisələri və yaxud da digər icbari sığortanın keçərli olduğu xəstəxanalarda həkim təyinatı varsa, yəni tibbi göstəriş varsa, bu kimi laborator və instrumental diaqnostik müayinələr üçün vətəndaş yönləndirilə bilər. Lakin birbaşa yaxınlaşdığı təqdirdə bu xidmətlərdən keçmək istəyirsə, vətəndaşdan belə deyim, öz saytı hesabına bu xidmətdən keçməsi tələb oluna bilər. Müraciət edildiyi xəstəxanada ona görə də ilk növbədə həkim müayinəsinə keçdikdən sonra həkim təyinatına uyğun olaraq bu xidmətlər üçün yönləndirilə bilər. Onu da qeyd edim ki, sualda qeyd olunub ki, göndəriş tələb oluna bilərmi? Bəli, bu xidmətlər üçün o zaman göndəriş vətəndaşdan tələb oluna bilər ki, müraciət elədiyi ilk növbədəki hər hansı bir dövlət xəstəxanasında bu xidmət icra edilmirsə, həkim təyinatına uyğun olaraq digər xidmət aldığı, xidmət ala bildiyi dövlət xəstəxanalarına və yaxud özəl xəstəxanalara yaxınlaşdığı təqdirdə bu xidmətlər üçün göndəriş tələb oluna bilər. Digər bir sual gəlibdir. Hansı dərmanlar icbari tibbi sığorta ilə qarşılanır? Ümumiyyətlə, dərman təminatına gəldikdə, icbari tibbi sığorta hesabına qarşılanan dərman təminatına təcili və təxirə salınmaz hallar zamanı istifadə olunan dərman təminatı, həmçinin vətəndaşın stasionar şəraitdə müalicə aldığı dövrdə istifadə olunan tibbi sərfiyyat və dərman təminatı bildirir ki, icbari tibbi sığortanın xidmətlər zərfindən daxildir.
Onu da vurğulayım ki, bizə adətən bu kimi suallar çox gəlir ki, ambulator şəraitdə ev müalicəsi üçün yazılan həkim tərəfindən resept icbari tibbi sığorta tərəfindən qarşılanırmı, yoxsa yox? Vətəndaşa bildiririk ki, təəssüf ki, hal-hazırda xidmətlər zərfində belə bir xidmət yoxdur. Sabir Nəsirov yazıb, salam, Avrasiya klinikasına müraciət etdik. Bildirdilər ki, varikoz əməliyyatını sığorta qarşılamır. Bu nə dərəcədə doğrudur? Varikozla bağlı olan bir sıra müayinə-müalicə məsələləri, həmçinin cərrahi xidmətlər, kifayət qədər icbari tibbi sığortanın xidmətlər zərfində öz əksini tapıb, bir sıra bir növ xidmətlər daxildir. Vətəndaş, əgər Avrasiya Hospital özəl xəstəxanadır, əgər birbaşa müraciət edibsə, bildirdiyimiz kimi göndəriş vərəqi olmadan müraciət edibsə, bu halda vətəndaşdan öz vəsaiti hesabına xidmət alması istənilə bilər. Sadəcə olaraq, ilk növbədə bildirdiyimiz kimi qayda çərçivəsində hər hansı bir təbib tabeli dövlət xəstəxanalarına və yaxud da ki, Səhiyyə Nazirliyinin tabeliyində olan elmi tədqiqat institutlarına yaxınlaşdığı təqdirdə bu cərrahi xidmətlə bağlı həkimin təyinatı olarsa, o təqdirdə vətəndaşa bu xidmət tibbi göstəriş olaraq göstərilə bilər. Hər hansı bir təbib tabi dövlət tibb müəssisələrində xidmət icra olunmursa, əlbəttə bu təqdirdə qeyd olunan xidmət üzrə vətəndaş özəl xəstəxanaya yönləndirilə bilər. İlk növbədə dövlət tibb müəssisəsinə getməsi tövsiyə olunur. Deməli, Nailə Yusubova yazıbdır. Diaqnoz və Turan klinikaya icbari tibbi sığorta ilə müraciət edə bilərəmmi? Mamoqrafiya və üzü etmək üçün soruşuram. Poliklinikaya göndərişlə, yəni Əfəndiyevə getdim. Orada 60-70 nəfər var idi. Mamoqrafiya və üzü etmək mümkün deyil. Ona görə də Turan və Diaqnoz klinikaya getmək istəyirəm. Gedə bilərəmmi? Qeyd edilən müəssisələr özəl xəstəxanalardır. Təkrar özəl xəstəxanalara müraciət qaydasını, yəni biz artıq bildirdik. Bildirilən tibbi xidmətlər mamoqrafiya və yaxud digər ultrasəs müayinəsi icbari tibbi sığortanın xidmətlər zərfinə daxildir. Qeyd edilən Əfəndiyev adına xəstəxana təbib tabeli dövlət xəstəxanasıdır. Vətəndaş müraciət etdiyi halda həkim təyinatı olarsa bu xidməti icbari tibbi sığorta hesabına ala bilər. Bəli, hal-hazırda icbari tibbi sığortadan faydalanmaq istəyən vətəndaşların sayı kifayət qədər çoxdur və bu səbəbdən də müraciət edilən xəstəxanalarda növbəliliklə bağlı bəzən vətəndaşlar müraciət edir bizə. Bildiririk ki, bəli, əgər planlı olaraq vətəndaş müraciət edilirsə, ambulator və laborator, belə deyim, laborator və instrumental diaqnostik müayinələr vətəndaşı 14 gündən gec olmayaraq, təbii ki, həkim təyinatına uyğun olaraq, stasionar müraciətlər isə 20 gündən gec olmayaraq vətəndaşa göstərilə bilər. Əgər müraciət elədiyi hər hansı bir təbib tabeli dövlət xəstəxanasında, yəni icbari tibbi sığortanın keçərli olduğu hər hansı bir xəstəxanada bu qayda çərçivəsində bu gün ərzində vətəndaşa göstərilə bilinmirsə, vətəndaş göndəriş vərəqi ilə təmin olunmalı və xidmət ala biləcəyi digər bir xəstəxanaya yönləndirilməlidir. Mən əslində soruşmaq istərdim, siz qeyd elədiniz ki, 3315 tibbi xidmət var xidmətlər zərfində. Bizə bəzilərini qeyd eləyərdiniz, bunlar hansılardır? Qeyd edə bilərik ki, ilkin tibbi sanitariya xidməti və yaxud da məsələn daha çox verilən suallardan biri fizioterapiya xidmətləridir. Hansı ki, fizioterapiya xidmətləri 70-dən artıq fizioterapiya xidməti daxildir və onu da bildirim ki, müəyyən limit əsasında vətəndaşlara icbari tibbi sığorta hesabına xidmət göstərilir. İnsan sayına mı yoxsa istifadə sayına mı? İnsan sayına görə xeyir, sadəcə xidmətdən istifadə edilən, yəni xidmət sayısına görə, hansı ki, limit bu qaydadadır. İl ərzində 30 müraciət və hər müraciətdə də 3 xidmətdən artıq olmayaraq vətəndaşa fizioterapiya xidmətlər təbii ki, həkim təyinatına uyğun olaraq icbari sığorta hesabına göstərilə bilər. Bundan əlavə yenilənmiş xidmətlər zərfinə hansı ki, vətəndaşların hər zaman bizdən soruşduğu transplantasiya xidməti daxil edilib. Transplantasiya xidməti böyrək, qaraciyər, sümük iliyi və hematopoietik kök hüceyrə transplantasiyası həyata keçirilir. Bəli, onda da limit tətbiq olunur. İl ərzində qaraciyər üçün 100, böyrəklər üçün 150, sümük iliyi və digər hematopoietik kök hüceyrə transplantasiyası üçün isə il ərzində 20 əməliyyat nəzərdə tutulmuşdur. Müraciət qaydası necədir? İstərdim bu haqda danışaq. Transplantasiya ehtiyacı olan bəlkə vətəndaşlar bizi izləyirlər. Hara müraciət etməlidirlər vətəndaşlar? Əgər vətəndaşa transplantasiya bağlı artıq həkim tərəfindən təyinat verilibsə və bu əməliyyat icra olması bildirilibsə, vətəndaşlar Bakı Sağlamlıq Mərkəzində fəaliyyət göstərən transplantasiya komissiyasına müraciət edirlər müvafiq sənədləri üzrə və oradan artıq vətəndaşı əməliyyat üçün
müəyyən qayda çərçivəsində yönləndirə bilərlər. Onu da bildirim ki, əməliyyat zamanı vətəndaş, yəni respirent təbii ki, donor vətəndaşın öz tərəfindən tapılır və bir donorun əməliyyat önü müayinə tədbirləri icbari tibbi sığorta tərəfindən qarşılanır. Donor mütləq şəkildə qohum olmalıdırmı, yoxsa? Donor təbii ki, vətəndaşın köçürülməyə uyğun olan müxtəlif kriteriyalar, göstəriciləri qarşılamalıdır ki, vətəndaşa yəni həmin donor köçürülə bilsin. Bu da əlbəttə ki, müəyyən müayinə nəticələrindən sonra bəlli olur. Ona görə də əməliyyat önü həmin müayinə nəticələri, qeyd etdim ki, bir daha bir donor icbari tibbi sığorta tərəfindən qarşılanır. Bir də əməliyyat zamanı dərman, tibbi sərf, bu da icbari tibbi sığorta ilə qarşılanır. Bəli, əməliyyat zamanı istifadə olunan dərman təminatı, ümumiyyətlə tibbi sərf, transplantasiya əməliyyatı zamanı icbari tibbi sığorta tərəfindən qarşılanır. Vətəndaşlarımıza buradan ümumiyyətlə istərdim ki, səslənək, bildirək ki, hər hansı bir problem yaşayarlarsa, xidmət alarkən icbari tibbi sığorta ilə hara müraciət eləsinlər? Nə etməlidirlər bu halda? Bəli, bizimlə gün ərzində ümumiyyətlə əlaqə saxlayan və hər hansı bir tibbi xidmət üçün müraciət edən vətəndaşlarla da zəng zamanı qeyd edirik ki, hər hansı bir problemlə üzləşdiyiniz zaman tibbi xidmət almaq üçün müraciətiniz zamanı təbii ki, icbari tibbi sığorta çərçivəsində xahiş edirik ki, yerindəcə həmin problemlə üzləşdiyi zaman bizim 1542 çağrı mərkəzimizlə əlaqə saxlasınlar və ətraflı məlumatı təqdim etdikdən sonra əgər araşdırılması lazım olan bir mövzudursa, biz müraciəti yönləndiririk, əməliyyat qrupumuz tərəfindən operativ şəkildə məsələ aydınlaşdırılır və nəticə ilə bağlı vətəndaşa məlumat verilir. Yox, əgər şifahi şəkildə cavablaya biləcəyimiz bir məsələdirsə, təbii ki, vətəndaşı məlumatlandırırıq. Bundan əlavə müraciət eləyə biləcəkləri bizim saytımızda yerləşdirən elektron müraciət bölməsi var. Hansı ki, vətəndaşlar yaşayış ərazisini tərk etmədən həmin elektron müraciət bölməsindən də təbii ki, məlumatları düzgün qeyd edilmiş şəkildə yönləndirə bilərlər. Bundan əlavə vətəndaşlar bizim baş ofisimizdə fəaliyyət göstərən vətəndaş qəbuluna müraciət edə bilərlər. Həmçinin müraciətlərini yazılı şəkildə ya bizim elektron poçt ünvanımıza, həmçinin kağız daşıyıcı vasitəsilə də ofisin ünvanına məktub şəklində yönləndirə bilərlər. Zəkiyə Mirzəyə də yazıbdır. Salam, mənim 71 yaşım var. Sol gözüm müayinə olmalıdır. Hansı göz xəstəlikləri icbari tibbi sığortaya düşür? Təşəkkürlər. Qeyd etdiyimiz kimi, yəni xidmətlər zərfində bir sıra vətəndaşın əgər müraciəti sırf cərrahi xidmətlə bağlıdırsa, oftalmoloji xidmətlər daxildir. Adətən vətəndaşlar yaşlılıqla bağlı olaraq bizə katarakta əməliyyatları ilə, hansı ki, mirvari suyu əməliyyatları ilə bağlı müraciət edirlər. Bu xidmətlər təbii ki, icbari sığortanın xidmətlər zərfinə daxildir. Həmçinin qlaukoma, qara su dediyimiz əməliyyatlar bir sıra, yəni bunun kimi bir sıra, hansı ki, əhali arasında daha çox rast gəlinən bu kimi xəstəliklərin cərrahi əməliyyatları icbari sığortanın təminatına daxildir. Müəllim Üstü Baba yazıbdır. Bilgə və başqa bir sanatoriyada ürəyimə görə müalicə sığorta ilə göndəriş alıb gedə bilərəm mi həmin sanatoriyaya? Təşəkkür edirik sualınız üçün bir daha. Qeyd edilən müəssisənin təbii ki, təbib tabeliyində olub-olmaması haqqında məlumatı dəqiqləşdirmək lazımdır. Konkret olaraq müəssisənin adı. Adətən bu qurumlar digər qurumların tərkibində, yəni onların təşəbbüsü ilə yaradılmış qurumlar olduğu üçün vətəndaşların müraciət əsasında icbari sığorta hesabına xidmət ala bilmirlər. Lakin bildirdiyimiz kimi bizim rəsmi saytımızda vətəndaşlar üçün menyu bilməsində təbibin tabeliyində olan, ümumiyyətlə vətəndaşların ilkin olaraq müraciət edə biləcəyi xəstəxanalar haqqında məlumatlar var. Oradan da dəqiq məlumatları əldə edə bilərlər. Həmçinin bizim çağır mərkəzimizlə 1542 ilə də əlaqə saxlayıb məlumatları düzgün təqdim etməklə nəticə ilə bağlı, yəni məlumatlandıra bilərik vətəndaşlar. Vətəndaşlar həm təbib tabeli tibb müəssisələrini, eləcə də agentliyin müqavilə bağladığı tibb müəssisələrini, həm də xidmətlər zərfinin bizim its.gov.az saytından izləyə bilərlər, baxa bilərlər, elektron axtarış sistemindən axtarıb onlara lazım olan məlumatı tapa bilərlər. Mən ümumiləşdirərək artıq bugün danışdığımız bütün mövzuları sizə belə bir sual vermək istəyirəm. Siz gündəlik vətəndaşlarla ünsiyyətdə olursunuz, bəlkə də gündəlik 100-200 müraciət dinləyirsiniz. Ümumiyyətlə, ən çox hansı müraciətlər daxil olur sizə? Bəli, qeyd edim ki, yəni bizim çağrı mərkəzi 7 gün 24 saat fasiləsiz şəkildə fəaliyyət göstərir və gün ərzində bizə daxil olan zənglərin sayı hətta 1000-dən artıq olur.
Daxil olan müraciətlərdə əsasən ilk növbədə icbari tibbi sığortadan necə yararlana bilərəm? İlk növbədə müraciətim hara olmalıdır? Hər hansı bir sənəd təqdim etməliyəm mənim icbari sığortalı olub-olmadığımı təsdiq etsin? Bu kimi müraciətlər daxil olur. Daha sonra özəl xəstəxanalara hansı şərtlər daxilində müraciətlər edilə bilər? Göndəriş vərəqələri haqqında bir çox suallar daxil olur. Həmçinin xidmətlər zərfində olan xidmətlərlə bağlı həkim təyinatı edilən təqdirdə xidmətin adı bizə təqdim olunur. Bu xidmətin icbari sığortanın təminatına daxil olub-olmadığı haqqında, yəni bir sıra bu kimi müraciətlər bizə daxil olur. Biz də əlbəttə bildirdiyimiz kimi şifahi şəkildə cavablaya biləcəyimiz məsələlər haqqında vətəndaşı məlumatlandırırıq dərhal. Əgər araşdırılması ehtiyac olan bir məsələdirsə, müraciəti yönləndiririk. Əməkdaşlarımız tərəfindən operativ şəkildə araşdırılır, nəticəsi ilə bağlı da vətəndaşı məlumatlandırırlar. Fəaliyyətinizdə uğurlar arzulayıram, Azadə xanım. Çox sağ olun gəldiyiniz üçün. İzləyicilərimiz ilə isə sağollaşıram. Sağ olun, sağlamlığınızın qeydinə qalın.